Zeynep, hazırsınız. İndi hər kəs öz komandasını seçir. Murat başda. Yusif. Yusif, seç. Məryəm. Murat. Səyid. Məryəm. Mələk. Yusif. Uğur. Ayan. Ayan, tez-tez seçsin mi? Fatimə. Rıza. Məryəm. Zeynep seç. Zeynep seç sabah. Seç. Ha, sen seç Yusuf. Sonra seç. Zeynep sonra. Deniz. Deniz seç. Nilay. Yusuf. İki nefer kaldı. Telefon seç. Sen de obri grupaya. Do. Obri grupaya. Ha. Hazırsınız? Ben. Komandanın adı nedir? Ha, Yusuf, sen komandanın adı nedir? Aha, Yusuf ve Ulduz grubu hazırsınız? Ben. Başladık. Kim tez cevap verdi? Bak, sen başladık. Eğer alma yiyirsinizsə, həmin almadı mənbə, yoxsa siz? Biz mənbəyi almaq əmrəyiz. Sən, arxaya, sən yerdə. Mən yerdə. Hə, hazırsınız? Ben. Deməli, sizcə bal təbii mənbədi yoxsa suyun? Təbii. Təbii. Aferin, sən yerə. Gəlin. Sizcə quşun səsi təbii mənbədir yoxsa suyun? Təbii. İkisini vaxta, ikisi də arxaya. Gəl, qurub, biraz qabağa gəl. İnformasiya, informasiya necə prosesi var? 5-5. Birinci oğlu dedi. Ayan, geç. Gəlin qabağa. Əgər biz toxunuruqsa hansı informasiyadır? Rıza. Toxunuruqsa? Toxunuruqsa təqdir. Rıza yerə, sən arxaya. İnformasiya prosesləri hansılardır? Çəkir. Yox, qəbul edirik. Qəbul edirik, eşidirik. Yətdə saxlayırıq. Sonra ha, düz qəbul edirəm, sən nə edirsən, sən arxaya keç. Sən yerə keç, sən arxaya keç. Biz informasiyanı harda saxlaya bilərik? Ağlımızda. Sonra, məsələn, kitabda saxlaya bilərik, dəftərdə saxlaya bilərik. Dəftərdə saxlaya bilərik. Sən yerə keç. Hazırsınız. Əgər siz kitab oxuyursunuzsa, mənbə kimdir, qəbul edici kimdir? Mənbə kitabdır, qəbul edici. Ay, sağ, sən arxaya, sən yerə. Əgər, deməli, müəllim dərsi izah edirsə, mənbə kimdir, qəbul edici? Yox. O dedin, sən yerə əyləş, gəl. Ötürmə vasitələri hansılardır? Telefon, ağzına. Sən yerə, sən əyləş. İnformasiyanın kodlaşdırılması nə deməkdir? Kodlaşdırılması, kim bir şey olur? Bir informasiyanın kodlaşdırılması, gəcə, İkiniz də ayrı-ayrı düz dediyinizə girə arxaya əyləşir. Arxaya gedir. Əgər, əgər, balıq sözündən sonra iki dənə vergül nə deməkdir? İkisizlik. Aysa, nə olur? Bak. Aysa, sən afəyə, sən yürə. Əgər biz ayı sözündə yığını rıya bərabər edirsək... Ayı! İkisi də eyni olduğuna görə arxaya. Əgər bir qoğal sözündən, sözün üzərində qa, üzərində xət olsa cavab nə olur? Qa. Yox. Qoğal sözündən... Qa. Nə? Qa. Yox. Qoğal sözündən qanun üstündə xət... Qa. Nəsə, bir də, sual dəyişirəm. İnformasiyanın emalı prosesi neçə hissəyə ibarət olar? Deyin görüm. Birinci 3. Hansı? Yeni informasiya emalı. Birinci nə olmalıdı? Yeni yox. Yox. İl. Yeni informasiya ən axırda alınır. İlkin informasiya. İlkin informasiya emalı. Yeni informasiya. Bax, sən eləsən belə. Əgər sən tapmacaya cavab tapırsansa, bu emal prosesi sayılır. Nəticə. Yox, yəni sayılır, yox sayılmır. Sayılır. Emal nə deməkdir onda? Emal nəticə çıxartmaq. Nəticə çıxartmaq. Əyləsən. Aha, deməli, əgər rəfiqələr bir-birindən söhbət edirsə, informasiya mübadiləsi sayılır. Bəli. Ay, maşallah, ikiz darxaya. Deməli, aha, Ulduz qrupundan 2 nəfər qalıb, deməli, Yusif qrupundan isə 5 nəfər qalıb. Görək, 2 nəfər 5 nəfərə qalıb gələ biləcəyəm. Hazırsınız? Bəli. Algoritm nədir? Algoritm, bəlkə nəfər qalıb. Ay, sağ ol, dedi. Aha, deməli, 4-də 2 elədilər, görək, siz biləcəksiniz. Artıq keçən ədən də biraz sual verirəm. Deyirik ki, əlimizə tikan batırsa hansı informasiya? Təqdir, təqdir! Elə bir birinci sən dedin. Murat dedi. Murat abi sən yine. Aha! Kim hələ? Bir qrupa, birə dört. Uşaqlar, zəhmət olmasa biraz arxaya çəkilin. Aha. Uşaqlar, informasiyanın ötürmə vasitələrini misal? Bilmədiyim üçün bir də sual verirəm. Deməli, ikisi də... İnformasiya daşıyıcıları nədir? Daşıyıcı, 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 daşıyıcı,
Yoga daşı içini soruşuram. Yo. Yo. Yaxşı, yaxşı. Komputer, telefon. Yo, yo, yo. Yaxşı. Yaxşı, yaxşı. Uşa diski düz demişdir, amma əvvəldən deməli idi. Mən dedim, müəllimə disk verər. Dedim mən. Yox. Nə vaxt öyrəcəyik? Nəsə, nəsə uşaqlar, birinə verim sualı. İnformasiyanın prosesləri nədir? Hə, çünki ikisi də çox. İkisi də güclüdür deyə. Yemək yer sistansı informasiyadır. O dedi birinci. Yaxşı, ikisi də deyirsinizsə, yaxşı, inanıram sizə. Həyatda olan informasiyanın kodlaşdırmasına misal. Kod, kod. Yox, kodlaşmasına misal. Evet, yapma, yapma. O birinci. Sən əyləş, əyləş, əyləş. Aha, üçə bir. Deməli, əgər açar sözündən əvvəlində iki dənə vergül olsa nə olar? Açar. O dedi birinci. Alqış indirin.